Salam, hörmətli tamaşaçılar. Efirdə ITV Xəbər, studiyada Aydın İsmayılovdur. Əvvəlcə anonslar. Prezident Ali Başkomandan İlham Əliyev Silahlı Qüvvələrin rəhbər heyətinin iştirakı ilə operativ müşavirə keçirdi. Ermənistan tərəfinin növbəti təxribatına qətiyyətli cavab verildi. Əks tədbirlər lokal xarakter daşıyaraq atəş nöqtəsi olan legitim hərbi hədəflərə qarşı yönəldi. Ermənistan Başnaziri Nikol Paşinyan 49 hərbi qulluqçunun həlak olması və bunun son rəqəm olmadığı barədə etiraf etdi. İrəvanın yardım üçün kollektiv təhlükəsli müqaviləsi təşkilatına müraciət etməsinin hüquqi baxımdan heç bir əsası yoxdur. Rusiyalı ekspertlər ITV xəbərə danışdılar. Erməni rəqibini məğlub edərək qələbəsini şəhid komandirinə həsr etdi. Vurmalıdır artıq. Əhsən tali, əhsən tali. ITV xəbərin şəhid ailəsindən reportajı. İndi isə daha ətraflı. Prezident Silahlı Qüvvələrin Ali Başkomandanı İlham Əliyev Ermənistan-Azərbaycan sərhədində Ermənistanın törətdiyi təxribatlarla bağlı Azərbaycan Respublikası Silahlı Qüvvələrinin rəhbər heyətinin iştirakı ilə operativ müşavirə keçirib. Müşavirədə aidiyyatı üzrə məruzələr təqdim edilib. Ermənistan Silahlı Qüvvələrinin iki dövlətin sərhədində törətdiyi təxribatların qarşısının alındığı, bütün müvafiq vəzifə və tapşırıqların yerinə yetirildiyi bildirilib. Qeyd olunub ki, yaranmış gərginliyin məsuliyyəti tam şəkildə Ermənistanın siyasi rəhbərliyinin üzərinə düşür. Azərbaycan Respublikasının silahlı qüvvələrinin sərhəd boyunca operativ vəziyyətə nəzarət edir. Ermənistan silahlı qüvvələrinin diversiya qrupları sutkanın qaranlıq vaxtında ərazinin dağlıq relifi və mövcud dərə boşluqlarını istifadə edərək müxtəlif istiqamətlərdə Azərbaycan ordusunun bölmələrinin mövqeləri arasındakı ərazilərin və təminat yollarının minalanmasını həyata keçirib. Bunu Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəis müavini Anar Eyvazov deyib. Sentyabrın 12-sində gecə saatlarında Ermənistan silahlı qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhədinin Daşkəsən, Kəlbəcər və Laçın rayonları istiqamətlərində geniş miqyaslı təxribat törədib. Ermənistan silahlı qüvvələrinin diversiya qrupları sutkanın qaranlıq vaxtında müxtəlif istiqamətlərdə Azərbaycan ordusunun bölmələrinin mövqələri arasındakı ərazilərin və təminat yollarının minalanmasını həyata keçirib. Bu əməllərin qarşısını dərhal alınması məqsədi ilə bölmələrimiz tərəfindən görülən təxirə salınmaz tədbirlər nəticəsində döyüş toqquşması baş verib. Qarşı tərəfin Basarkeçər, İstisu, Qaraşilsə və Gorus yaşayış məntəqələri istiqamətində yerləşən bölmələri tərəfindən Azərbaycan ordusunun Daşkəsən, Kəlbəcər və Laçın rayonları ərazisindəki bəzi mövqeyləri, sığınacaqlar və dayaq məntəqələri müxtəlif çaplı silahlar, o cümlədən minatanlardan intensiv atəşə tutulub. Nəticədə şəxsiyyət arasında itkilər var. Hərbi infrastruktura da ziyan dəyib. Ermənistan silahlı qüvvələrinin təxribatının və ölkəmizin ərazisinə və suverenliyinə qarşı hərbi təhlükələrin qarşısının alınması, hərbi qulluqçularımızın, o cümlədən Kəlbəcər və Laçın rayonları ərazisində infrastruktur işlərinə cəlb olunmuş mülki işçilərin təhlükəsizliyinin təmin edilməsi məqsədi ilə hazırda Azərbaycan ordusunun bu istiqamətlərdə dislokasiya olunan bölmələri tərəfindən qəti cavab tədbirləri görülür. Qarşı tərəfin atəş nöqtələri susturulmaqla döyüş toqquşmasının miqyasının genişlənməsinin qarşısına alınması məqsədi ilə zəruri tədbirlər həyata keçirilir. Kalibras hərbi analitik portalının məlumatına əsasən Bakı vaxtı ilə səhər saat 9:15-də Azərbaycan ordusunun əməliyyatı uğurla başa çatıb. Qısa müddət ərzində əməliyyat yüksək peşəkarlıqla həyata keçirilib. Laçın və Kəlbəcər istiqamətində sərhəd hissələrində ən azı potensial olaraq təxribat üçün istifadə oluna bilən Ermənistanın bütün hərbi infrastrukturu zərərsizləşdirilib. Kalibrin məlumatına əsasən Ermənistan ordusunun itkiləri 150-200 nəfər təşkil edib, yüzlərlə yaralı var. 2 S-300 hava hücumundan müdafiə sistemi zərərsizləşdirilib. Dəyəri yarım milyard dollardan çox olan avadanlıq sıradan çıxarılıb. Azərbaycan ordusu delimitasiyası olmayan sərhəd zolağında bir sıra mühüm strateji mövqelərə və yüksəkliklərə nəzarəti təmin edib. Qeyd edək ki, Azərbaycanın başqa dövlətin ərazisini işğal etmək niyyəti yoxdur, lakin onun sərhədlərinin təhlükəsizliyini təmin etmək üçün ən qətiyyətli tədbirlər görüləcək.
Ermənistan Silahlı Qüvvələri Kəlbəcər və Laçın rayonları ilə yanaşı dövlət sərhədinin Zəngilan rayonu istiqamətində hərbi təxribat törətməyə cəhd göstərib. Bu barədə ITV Xəbərə Dövlət Sərhəd Xidmətinin məlumat verilib. Dövlət Sərhəd Xidmətinin bölmələri həmin təxribata cavab olaraq Ermənistan Silahlı Qüvvələrinə güclü zərbələr endirib. Ermənistan tərəfinin itkilər verdiyi bildirilib. Sentyabrın 12-sindən 13-nə keçən gecə. Yəqin ki, bu tarix Ermənistanda heç zaman unudulmayacaq. Brüssel görüşündən sonra hər vəclə sülh danışıqlarına mani olmaq istəyən İrəvanın bu dəfəki təxribatı da yaxşı dərs oldu. Döyüş meydanında xeyli itki verən Ermənistan növbəti zərbəni aldı. Nəticədə Azərbaycan ölkə sərhədlərinə təhlükə yaradan bütün strateji nöqtələri nəzarətə götürə bildi. Növbəti təxribat və sarsıdıcı cavab. Gecə saatlarında baş verənlər onu deməyə əsas verir ki, Ermənistanın ardıcıl xarakter daşıyan təxribatları öz başına bəla oldu. Nəticədə Ermənistan tərəfi 150-200 arası canlı qüvvə etkisi ilə üzləşdi. Azərbaycan tərəfi isə ölkənin sərhədlərinə və hərbi hissələrinin mövqelərinə təhdid və təhlükə yarada biləcək bütün strateji nöqtələri nəzarətə götürdü. Bu zərbələrdən sonra bu zərbələr revanşist qüvvələrə yaxşı dərs olacaqdır və regionda kənarda olan və erməniləri daimi təhrif eləyən qüvvələrə də Azərbaycanın imkanları, o cümlədən onun ordunun imkanları göstərməklə gələcəkdə bu təxribatlara son qoyulmasına mən əminəm. Azərbaycan ordusu Ermənistanın təxribatlarına cavab olaraq qısa zamanda və peşəkarlıqla üzərinə düşən vəzifələri yerinə yetirdi. Maraqlıdır, başı bir dəfə dəmir yumruq altında qalan Ermənistan bu təxribatlarla nəyə nail olmaq niyyətindədir? Bütün bu təxribatlar hesablanıb ona ki, bu danışıqları ermənilər hesab edirlər ki, bunlar müharibədə uduzublar və hər bir imzalanmış sadiş bunların xeyrinə olmayacaq. Bunlar mövcud vəziyyəti dondurub, özləri üçün fürsət gözləyirlər və ona görə də bu pozmaq niyyətindədirlər. Naxaq ümidlərdir. Azərbaycan bu ümidləri puç eləyəcək. İndiki məqamda vəziyyət onu göstərir ki, Ermənistan hərbi avanturaların, təxribatların ağır nəticəsini görməli və analoji cəhdlərə son qoymalıdır. Çünki Azərbaycan tərəfinin cavabı bundan sonra da kəskin olacaq. Süleyman Həmidov, Zaur Ağamir, Emil Mirzəliyev, İTV Xəbər. Müdafiə Naziri Zakir Həsənovla Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar arasında telefon danışığı olub. Zakir Həsənov Ermənistan tərəfinin geniş miqyaslı təxribatı nəticəsində baş verən döyüş toqquşması barədə həmkarını məlumatlandırıb və qarşı tərəfin bu addımlarının qarşısının qətiyyətlə alındığını bildirib. Hulusi Akar öz növbəsində Ermənistan Silahlı Qüvvələrinin törətdiyi təxribat nəticəsində hərbi qulluqçularımızın şəhid olması ilə bağlı başsağlığı verib yaralılara şəfa diləyib. Hulusi Akar Türkiyənin həmişə olduğu kimi bu gün Azərbaycanın yanında olduğunu xüsusi qeyd edib. Ermənistanın ötən gün Azərbaycanla sərhəd ərazilərində törətdiyi təxribatının qarşısı qətiyyətlə alınıb. Buradan bir daha səslənirik ki, Azərbaycan tək deyil. Bu sözləri Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu bildirib. Dün akşamda yenə sınırlar qışqırtmalarda bulundu. Can Azərbaycanda qarşılığını verdi. Aslında ders alması lazım. Barış istemesi lazım. Azerbaycan kapsamlı barış anlaşması teklif etti. Biz bunu destekliyoruz. Sınırların belirlenmesi lazım. Ortak komisyon kuruldu. Bunlara odaklanın. Çekilin Karabağ'dan, Laçin'den çekilirken her yeri yaktılar, yıktılar. Her yere mayın döşediler. Her ortamda kötülük peşindeler. Biz de Ermenistan'la ilişkilerimizi normalleştirir miyiz diye özel temsilcileri atadık. Ama Azerbaycan'dan bağımsız bir şekilde bu sürecin gitmeyeceğini Ermenistan da biliyor, tüm dünyada biliyor ve bilmesi gerekir. Çünkü bölgede tam istikrar barış istiyorsak tüm ülkeler arasındaki sorunların çözülmesi gerekir. İşte bu konuda da önemli roller oynuyoruz ama her zaman da Can Azerbaycan'ın yanındayız. Can Azerbaycan bir kere daha söylüyoruz, hiçbir zaman yalnız değildir.
Ermənistanın Azərbaycanla sərhəddə törətdiyi son təxribatdan sonra bu ölkənin başnaziri Nikol Paşinyanın təşvişlə sağa-sola zəng vurması rəsmi İrəvanın onu idarə edən qüvvələrin istəyini yerinə yetirdiyini göstərir. Bunu Türkiyəli siyasi ekspertlər İTV xəbəri açıqlamasında bildiriblər. Paşinyanın orada bir kukla olduğunu gösteriyor, bir panikle hareket ediyor. Oysa ki Sayın İlham Aliyev Azerbaycan Devleti'nin başı olarak ne yaptı? Hiçbir panik yaşamadı ve Azerbaycan Silahlı Kuvvetleri'nin zaten gereğini yapacağını bilerek hukuka Azerbaycan'ın hukuk çerçevesinde hareket ettiğini bilerek ve ordunun başkomutanı olarak son derece sakin bir gece gerekli incelemeleri yapmıştır, takibatı yapmıştır, gerekli bilgileri almıştır ama hiç kimseyi aramamıştır. Bu da Paşinyan'ın hemen deyim yerindeyse işte o çete yapılanmasının, o Ermenistan'da hükümetlerini ele geçirmeye çalışan, Ermenistan bürokrasisinin içinde bulunan çete yapılanmasının elemanlarını bildiği için de panikle Azerbaycan'ın reaksiyonunu da nasıl karşılık vereceğini bildiği için de panikle hemen sağa sola araması. Yani Ermenistan bir devlet değil. Ermenistan maalesef kendi kararlarını alabilen bir devlet olmadığı için yani Türkiye'de kararlar Ankara'da alınır, Azerbaycan'da Bakü'de alınır. Bütün büyük ve müstakil devletler böyledir. Fakat maalesef aynısını Ermenistan için söyleyemiyoruz. Ermenistan ekseriyetle kararlarını başka ülkeler tarafından alıp uygulamaya koyan emperyalistlerin taşeronu olmuş bir devlettir. Ermenistan'ın varacağı son değildir. Asla da doğru bir noktaya doğru evrilmemektedir. Azərbaycanla Ermənistan arasında hərbi əməliyyatların yenidən alovlanmasına səbəb İrəvanın 10 noyabr tarixli üç tərəfli sazişə məhəl qoymamasıdır. Sazişin bəndləri tam icra olunana qədər vaxtaşırı erməni təxribatlarının baş verəcəyi istisna deyil. Rəsmi İrəvanın kömək üçün kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına müraciət etməsinin isə heç bir hüquqi əsası yoxdur. Bu fikirləri rusiyalı siyasi ekspertlər səsləndiriblər. Daha ətraflı Rusiyadakı xüsusi müxbirimiz Fərid Əkbərovun reportajında. Sentyabrın 13-nə keçən gecə Ermənistan tərəfindən Azərbaycanla sərhəddə təxribatın törədilməsi və Azərbaycan tərəfinin buna cavabı rəsmi Bakının hərəkətinin məcburi xarakter daşıdığını, sülh razılaşmasının imzalanması prosesini uzadan Ermənistanı məcburi yola gətirmək məqsədi daşıdığını göstərir. Rusiyalı ekspertlərin qənaətincə sərhəddəki gərginliyin mənbəyi birmənalı olaraq Ermənistan tərəfidir və onun silahlı təxribatıdır. Azərbaycanın hərəkətləri isə özünü müdafiə kateqoriyasına daxil. Bu Ermənistanın ənənəvi addımıdır. Sülh danışıqları prosesinin getdiyi vaxtda sərhəddə təxribat törətmək. Bununla Ermənistan özünün imkanlarını artırmağa cəhd edirdi. Lakin hər zamanki kimi bunun İrəvan üçün heç bir effekti olmadı və olmayacaq. Bunun bir effekti olur ki, Azərbaycan bu kimi vəziyyətlərdə xüsusi əməliyyat rejiminə keçir. Təxribatın törədildiyi və atəşin gəldiyi nöqtələri məhv edir. Yəni bir sözlə problemi həll edir. Rusiyalı ekspertlər hesab edirlər ki, rəsmi İrəvanın yardım üçün kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına müraciət etməsinin hüquqi baxımından heç bir əsası yoxdur. Çünki burada söhbət lokal sərhəd insidentindən gedir. Sərhəd isə Ermənistanın mövqeyi səbəbindən delimitasiya və demarkasiya olunmayıb. Без сомнения, АДКБ не захочет вступать в конфликт на стороне Армении против Азербайджана. Şübhəsiz ki, KTMT Azərbaycana qarşı Ermənistanın tərəfində münaqişəyə qoşulmaq istəməyəcək. Ümumiyyətlə, KTMT Ermənistandan daha çox Azərbaycanın tərəfindədir. Baxın, Rusiya bu məsələdə neytral mövqeyddir. Belarus Azərbaycanla dostluq edir. Qazaxıstan, Qırğızıstan və Tacikistan isə müsəlman ölkələridir. Bunlar da Azərbaycanın tərəfdarıdırlar. Paşinyan isə Rusiyanı xoşa gəlməz vəziyyətdə qoymağa çalışır. Nikol Paşinyan хочет поставить Россию в неприятное положение. Rusiyalı siyasi ekspertlərin fikrincə 10 noyabr sazişinin bütün bəndləri tam icra olunana qədər döyüşlər vaxtaşırı davam edəcək. Əgər Ermənistan sülh içində yaşamaq istəyirsə, o zaman Qarabağdan qoşunlarını tam çıxarmalı, Zəngəzur nəqliyyat dəhlizini açmalı, Azərbaycanla sərhədin delimitasiyası və demarkasiyasına tez bir zamanda başlamalıdır. Nə qədər ki, bu problemlər öz həllini tapmayıb, Azərbaycanın xüsusi əməliyyatının tez-tez şahidi olacaq. Fərid Əkbərov, İTV Xəbər, Moskva.
Ombudsman Ermənistan Silahlı Qüvvələrinin Daşkəsən, Kəlbəcər və Laçın istiqamətlərində geniş miqyaslı təxribatı ilə əlaqədar bəyanat yayıb. Bəyanatda bildirilir ki, Ermənistan Silahlı Qüvvələrinin diversiya qrupları tərəfindən törədilən növbəti geniş miqyaslı hərbi təxribat, xüsusilə də qaranlıq hava şəraitində ərazinin dağlıq relyefi və mövcud dərə boşluqlarını istifadə edərək müxtəlif istiqamətlərdə Azərbaycan ərazilərinin, xüsusilə geniş bərpa quruculuq işlərinin aparıldığı yerlərin təminat yollarının minalanmasını kəskin şəkildə pisləyir. Beynəlxalq təşkilatlara və dünya ictimaiyyətinə müraciət edərək Ermənistanın təxribat əməllərinə dərhal və sərt reaksiya verməyə çağırırıq. Ermənistan Silahlı Qüvvələrinin 30 ilə yaxın işğal altında saxladığı ərazilər düşməndən təmizləndikdən sonra xalqımıza məxsus tarix və mədəniyyət abidələrinin vandalizmə məruz qalması ilə bağlı çoxsaylı faktlar üzə çıxıb, bir qisminin isə saxtalaşdırılaraq erməniləşdirildiyi məlum olub. Bu barədə ölkəmizdə fəaliyyət göstərən elm, təhsil və mədəniyyət yönümlü qeyri-hökumət təşkilatlarının UNESCO-ya növbəti müraciəti ilə bağlı keçirilən tədbirdə məlumat verilib. Bildirilib ki, UNESCO-ya ünvanlanan müraciətdə Ermənistan ərazisində yerləşən Azərbaycan xalqının çox əsrlik tarixi olan mədəni və tarixi irsinin mövcud vəziyyətinin qiymətləndirilməsi üçün bu ölkəyə faktlaşdırıcı ekspert qrupunun göndərilməsi xahiş edilir. Biz bir qədər öncə belə bir müraciəti ünvanlamışdıq, amma təəssüf ki, bugünə qədər UNESCO bu məsələlərdə ikili standartlardan çıxış edir və Ermənistana qarşı bu istiqamətdə heç bir təzyiq və cəza mexanizmləri tətbiq etmir. Əlbəttə ki, bu UNESCO-nun birbaşa missiyasıdır, hansı ki, beynəlxalq qurumlara UNESCO məhz tarixi abidələrin qorunması, tarixi irsə hörmə, tarixi irsin bərpası istiqamətində fəaliyyət göstərməlidir. İllər ötüb, qərinələr dolaşsa da şəhidlər heç vaxt unudulmur, həmişə minnətdarlıq duyğuları ilə yada salınır, xatirələri əziz tutulur. Bugün ölkənin hər yerində şəhidlərin xatirəsinə dərin ehtiram bəsləndiyinin şahidi oluruq. Erməni rəqibini məğlub edən güləşçimiz Talih Məmmədov kimi. Haydi Talih. Yıx kürəyini yerə, Talih artıq rəqibi yerdən üzüb. Vurmalıdır artıq. Əhsən Talih, əhsən Talih. Döyüş meydanı yaxud idman arenası, məsuliyyət eynidir. Sən xalqını təmsil edirsən. Güləşçimiz Talih Məmmədov da ölkəmizi təmsil etdiyi yarışda möhtəşəm fəndi ilə erməni rəqibinə qalib gəlib. Qolunun gücü hesabına əld etdiyi qələbəni isə baxın kimə həsr edib. Erməni üzərində qazandığım qələbəni komandirim şəhid olmuş Elsin Mansurova xatirəsinə həsr edirəm. Qələbəmi isə anamı həsr edirəm. Talihin qələbəni Elçin Mansurova həsr etməsi şəhid anası Məleykə Məcidova üçün təsəlli olub. Deyir ki, Elçinin telefonları bugün də susmur. Hələ də komandirim deyib onu axtaranlar var. O, 13 illik xidməti dövründə 6 medalla, dəfələrlə fəxri fərmanla təltif olunub. 2020-ci ilin yayında mayor rütbəsinə yüksəlib. Hətta döyüş yoldaşları onu kəşfiyyatın vuran əli, tənha canavar, bozqurt da adlandırıblar. 44 günlük vətən müharibəsində Füzuli uğrunda gedən döyüşlərdə iştirak edən Elçin 22 düşmən əsgərini təkbaşına məhv edib, geri qayıdan zaman snayper tərəfindən vurularaq şəhidlik zirvəsinə yüksəlib. Elçinin söhbətlərindən mən duyurdum onun bir qəhrəman olacağını. Çünki məzuniyyətdə ya 1-2 günlük evə gəldiyində stol arxasında oturub söhbətlərimizdə onun necə vətən üçün yana-yana ki, torpaqlarımız işğal altındadır danışdıqlarından mən duyurdum. Duyurdum, hiss eləyirdim. Amma dilimə gətirmirdi. İkimiz oturmuşduq evdə mənə deyir. Amma bilirsən, erməni deyir torpağın üstündə elə gəzir. Elə bilirəm deyir mənim cənazəm üstündə. Onun üzünə baxırdım. Söz tapmırdım ona demək. Vətən mənim hər şeyimdir deyən Elçin ailə həyatı belə qurmayıb. 35 illik ömrünü vətəninə, torpağına həsr edib. Anası Məleykə xanım isə oğlunu cismən itirdiyi bu 2 ildə onun yoxluğunu Elçinin xatirələri ilə ovudur. Bir də sonuncu dəfə geyindiyi bu köynəyini qoxlamaqla. Nuru Əliyeva, Şakir Qurbanov, İTV Xəbər. Saat 18-ə olan xəbərləri çatdırdıq. Sağ olun, salamat qalın.